Salam, hər vaxtınız xeyir olsun. Bəli, sizin də vurğuladığınız kimi son dövrlərdə yəni dünyada ümumiyyətlə qiymətli metal bazarında qiymət artımı müşahidə olunur. Xüsusilə də qızılın qiyməti bahalaşıb. Təbii ki, baş verən geosiyasi proseslər qızılın qiymətinin artımına da müəyyən qədər təsir göstərir və elə biz də bununla bağlı detalları, eyni zamanda səbəblər nələrdir və hazırda ölkə, yəni Azərbaycanda qızıl bazarında vəziyyət necədir, irəliləyən dövrdə də biz artım müşahidə edəcəyikmi? Bununla bağlı informasiyaları qonağım iqtisadçı Elçin Rəşidovdan əldə edəcəyik. Xoş görürük Elçin bəy. Buyurun, suallarımıza cavabı sizdən eşidək. İrəlidəki dövrdə qızılın artımı müşahidə edəcəyimi biz bunu deyə bilmərik. Çünki iqtisadçılar heç vaxt buna düzgün cavab verə bilməz. Kimsə cavab verirsə, dəqiq cavab verirsə yanlış deyir, yalan deyir. Belə ki, hal-hazırda qızılın mövcud qiyməti, bazar qiyməti gələcək gözləntiləri artıq özündə ehtiva edir. Yəni əgər qalxacaqdırsa, onlar daha çox alardılar və gələcəkdə qalxma ehtimalını aşağı salarlar qiyməti qaldırmaqla və ya əksinə düşəcəkdirsə belə. Qaldı ki, Azərbaycan üçün Azərbaycan həm qızıl ixrac edir. Bu baxımdan bizim üçün çox qızılın qiyməti qalxma iqtisadiyyat üçün əlverişlidir. Biz qızıl ixracatçı ölkəsiyik. Amma son illərdə biz çox böyük qızıl ixrac eləmişik. Amma o investisiya məqsədi ilə olubdur. Yəni istehlak məqsədi ilə deyildi. Yəni biz istehlak məqsədi ilə az miqdarda qızıl ixrac edirik təbii ki, amma daha çox biz ixrac edirik qızıl külçələri və o baxımdan investisiya məqsədi ilə yəni yatırılan, onu idxal kimi saymasaq, investisiya kimi onu qəbul etsək, biz qızılın qiymətinin artması, biz qızıl ixrac edən ölkə üçün əslində iqtisadiyyat üçün yaxşıdır, iqtisadiyyatı böyüdür. Təşəkkür edirəm informasiyaları biz və tamaşaçılarımızla paylaşdığınız üçün. Bəli, hazırda elə qeyd olunan kimi həm ölkədə, həm də dünya bazarlarında qızıl qiymətində artım müşahidə olunur. Elə investorlar da məhz bu qiymətli metaldan yatırım olaraq istifadə edirlər. İndiki məqamda da artım təbii ki, həm bu yatırıma, eyni zamanda digər sahələrə də öz təsirini birbaşa olaraq göstərəcək. Çatdıra biləcəklərimiz bu qədər. Söz yenidən sizdədir. Təşəkkürlər Rəqsanə.